Değerli izleyicilerim, bugün size benim İsmail Balan'la dünyanın en güclü bak yeri. İki mertebara bak evi təqdim edəcək. Evimiz əzlərim çok güzel evdir. Buyur İsmail Balan evini təqdim elə. Dostlar, asfalt yolundan arası 50 metrdir. Gəl. Həyətində mangal xanası var, disetkası var, ayaq yolusu var, əkin əkmək üçün yer saxlanılıb. Dostlar, ən vacibi, mərkəzi kanalizasiya. Oradan dur evi götür, bir dənə gəl, o küncdən dur götür. Dostlar, çox super evdir, tikilişində də ki, bahalı materiallardan istifadə olunub. 3 dənə balkonu var, biri o tərəfdə, ikisi burada. Evi quru qabı fırlanma olur. Birinci mərtəbə kəndisi betondur, dostlar. Betondur, istipoldur. Yeni sektörde geçindi. Kapılar bahalı kapılardır dostlar. Bakın bura evin mətbəxidir. Böyük bir mətbəxi var. Zalın kapılarını görsün. Elə bir uzaqdan çok bir dənə geçen görürsün misin? Ay sağ. Zalın kapısını görsün. Elə bir restoran girəcək. Bura zalıdır. Gel. Bura evin birinci yatağıdır. Ayağı yolsunu göstər. Ayrıca olsun. Son tamamlanmışlar galiba. Yukarısı asma tavan olacak dostlar. Kamera sistemimiz zaten hamısı burada yığılacak dostlar. Yığılıb da acaba hazır vəziyyətdə. Gəl. Burada dur. Dostlar, qaydanı indiyini görürsünüz. Ev çok büyüdü dostlar, çok büyüdü. İnanın mənə. Burada bir hamam tuvalet. Gel. 3 tane kapı var. Gelecek buradan da kilitebilirsin. Buradan da oradan balkona çıkırsın. Gel. Dostlar, burada bir böyük yatak otağımız var. Yatak otağından balkona kesme yolu. Pencereler hamısı şebekedir, panoramasidir. Burada bir ayak yolusu var. Yaxşıdır. Buradan da bu sokağın balkona çıkma olur. Dediğim gibi dostlar, məktəbə marşrut yoluna arası çok yakındır. Gene de özünüzü görəcəksiniz. Balkona baktım. Bu da başka bir... Neyse, buradan da balkona çıkma olur dostlar. Çok güzel ev dostlar. Dəhşət ev, dəhşət. 6 otaqdır. Paket kopçaladı dostlar. Əla evdir. 6 otaq, paket qurca, 3 sokun içində. Gəlin dostlar, 5 aşağı, 5 yukarı verin. Evin qiyməti nə qədər idi? 195. 195 min manatdır. Evin qiyməti 195 min manatdır. Nağdalıcıya qiymətdə indirim olunacaq. Dostlar, Ünvandakı Salın Surayının Ramana qəsəbəsindədir. Gözəl yerdədir. Əla yerdədir. Sağ olun, təşəkkür edirəm.